Sullaha fil kebir. Böyük işlerde Allah'a ümidi var bazı adamların. Ve yercul ibadet fissagir. Kiçik işlerde ise bendiye ümidi var olup. Mesela hala fərz edelim ki bu işe düzdür. Biz bütün işlerimizde Allah'tan korkmalıyız. Bütün işlerimizde de ümidimiz Allah'a olmalıdır. Ama böyük böyük işlerde gelip Allah'a ümid var oluruq. Kiçik işlerde gelip bendelere ümid var oluruq. Feyyotil əbde malayotil rəbbe. Ama o kiçik işlerde ümid var olduğu bendiye verdicini Allah'a vermir. O kiçik işlerde bendenin karşısında elədici təzimi Allah'ın karşısında eləmir. Əgər ümid var olursansa və ümid varsansa ki, sən bu böyük işlerin hamısını Allah həll eləyəcək, onda kiçici biraz da artıq dərəcədə həll eləyə bilər. Ona görə bunun böyüyün, kiçicin hamısını yığ bir yerdə ümid var ol Allah'a. İndi sən ki gəlmişsən, bunu bu cür eləməmsən, biraz məsələn fərz edək, səhv eləmsən, böyükləri qoymsan Allah'ın öhdəsinə, kiçikləri qoymsan bəndənin öhdəsinə, Allah'ın tərəfindən o ümid var olduğun böyük işin müqabilində heç Allah'a bir təşəkkür eləmirsən. Amma o bəndədən gözlədiyin kiçik işin müqabilində ona o qədər təşəkkür eləyirsən ki, elə bir bir növ yerləri səhv salmışsan. Bəndəni qoymuşsan Allah yerində, Allah'a qoymuşsan bəndə yerində. Bəli Aleyhisselamın bir kəlamlarında, ya Həzrəti Resulullahın kəlamlarının birində var ki, Allah Teala buyurur, deyir, bəndən bəzən mənlə elə bir rəftar elə bilir ki, elə bir mənim ona borcum var. Bəzən bəndən məxluqatla elə rəftar elə bilir ki, elə bil o məxluqat bunu yaradımdır. Burada da Həzrət buyurur ki, yərcullaha fil kəbir və yərcul ibadə fil səğir. Böyük işlerde Allah'a ümid vardı. Kiçik işlerde bəndiyə ümid vardı. Fə yu'til əbdə mala yu'til rəbbə. Amma bəndiyə əta elədicin, bəndiyə verdicin Allah'a vermir. Elə bir yeri əksinə düşüb. Əgər böyük işdə Allah'a ümid varsansa, Allah'a da gerek böyük şükrün ola. Bu birisinə də kiçik. Yaxşı, amma sən əksini eləmişsin.